Böyük Məhəmməd Əmin Rəsulzadənin taleyi həddindən artıq mürəkkəb olub. Allah bir tərəfdən bütün ömrünü onun istədiyi işə həsr etməsinə, Azərbaycan davası üçün çalışmasına şans yaradıb, amma öbür tərəfdən həyatı böyük məhrumiyyətlərlə yaşayıb, 71 illik ömrün 40 ilini Azərbaycandan kənarda yaşamaq məcburiyyətində qalıb, doğmaları, özü, ailəsi həddindən artıq böyük məhrumiyyətlər yaşayıb və eyni zamanda Azərbaycan tarixində öz bədxahları tərəfindən, Azərbaycanın düşmənləri tərəfindən ən çox böhtana, şərə, mənəvi terrora məruz qalmış insan da bu böyük kişi olub. İnanclarımızı bayrağında əks elətdirdiyinə görə bu üç rəngli bayrağı Azərbaycan üçün təsis eləyəndə sizdən öncəki nəsil heçdən bir bayraq yaptı dedi və onu Azərbaycan göylərinə tikərək bir kərə yüksələn bayraq bir daha enməz dedi. Məhəmməd Əmin Rəsulzadə ilə bağlı cavanlardan xahiş edirəm. Ona ən böyük hörmət, ən böyük ehtiram onun yaradıcılığını oxumaq, öyrənmək və təbliğ etməkdir. Bircə kəlmə onunla bağlı hüquqşünas kimi deyil. Bugünün özündə də Azərbaycana başçılıq edənlər, o cümlədən hüquqi savadı olanlar izah edirlər ki, insan haqları bizim daxili işimizdə ora qarşan olmaz. Məhəmməd Əminin BBC radio stansiyasına verdiyi bir müsahibə var. O orada deyil. İnsan haqları ümumi bəşəri bir problemdir. 55-ci ildən sonra ancaq 80-90-cı illərdə dünya bunu qəbul elədi ki, insan haqları ümumi bəşəri bir problemdir. Rəsulzadə! Rəsulzadə! Sevgili gənclər, bu günləri Azərbaycanın taleyində və tarixində çox möhtəşəm bir fikir adamının, qurucu babanın, ideologun, bütün həyatı Azərbaycana xidmətin nümunəsi olan böyük bir liderin anım mərasiminə toplaşmışıq. Azərbaycan tarixi, onun 130 illik bir mərhələsi, bütövlükdə Rəsulzadənin keçdiyi həyat yolunun millətə, dövlətə, xalqa xidmət etməyin nümunəsidir. Rəsulzadə yalnız dünənin hadisəsi deyil, yalnız bugünün hadisəsi deyil, Rəsulzadə Azərbaycanın milli diriliş konsepsiyasıdır və nə qədər ki Azərbaycan var, Rəsulzadə olacaq. Nə qədər ki Rəsulzadə var, Azərbaycan olacaq. Eşq olsun belə liderə. Rəsulzadə! Rəsulzadə! Mətbuat işçisi kimi fəaliyyətə başlayanda Rəsulzadə qələmin müqəddəs vəzifəsinin vətənə xidmət olduğunu sübut etdi. Bir ideoloq kimi müstəqillik nəzəriyyəsinin konseptual baxışlar sistemi kimi formalaşdırdı. Dağınıq bir toplumdan millət, dağınıq bir ərazidən vətən yaratdı. Yaşasın Azərbaycanda vətənçilik ideyasının banisi Məhəmməd Əmin Rəsulzadə. Rusiya müstəbidliyinə boyun əzmədi, İran istibdadına boyun əymədi, Stalin diktaturasına boyun əymədi, Hitler faşizminə boyun əymədi. Rəsulzadənin həyat yolu öz idealları uğrunda mübarizə yoludur. Bütün baş verən çətinliklərə rəğmən millətimizin iradəsi ortalıqda olmalıdır. Rəsulzadənin ruhu bizə bu ölkədə azad, demokratik, ədalətli bir cəmiyyət yaratmağı tövsiyə edir və biz buna nail olacağıq. Sizin gücünüzlə, Rəsulzadənin gücü ilə, onun ideyalarının gücü ilə nail olacağıq. Çox sağ olun. Azərbaycan! Azərbaycan, ey qəhrəmanı bağışanlı vətənin, yüksəkli bayrağınla məsul yaşa.
Büyük!